Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, karantin qaydalarını kobud şəkildə pozaraq, bölgələrdən paytaxta icazələri olmayan sərnişinlərin hərəkətində şərait yaradan sürücülərə çox təəssüf ki, hələ də rast gəlinməkdədir. Polis əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat nəticəsində taksi fəaliyyəti ilə məşğul olan vətəndaş Nizami Həsənov və sərnişini Elşən Əliyev saxlanılıblar. Araşdırma zamanı sürücünün paytaxt qeydiyyatında olmayan bu şəxsi Bakı-Ələt yolundakı karantin postundan kənar yolla keçirərək paytaxta gətirdiyi və hər iki şəxsin xüsusi karantin qaydalarını pozduqları sübuta yetirilib. Taksi sözüsüyəm, Lənkərandan Bakıya sənədi olmayan sərnişini gətirmişəm. Mən məlumə görə peşmanım. Başqa şoförlərə də məsləhətim budur ki, sənədi olmayan gətirməsin. Saxlanılan şəxslər barəsində inzibati xətaları məcəlləsinin müvafiq maddəsi ilə inzibati protokollar tərtib edilib, məhkəmənin qərarı ilə həm sürücü, həm də sərnişin karantin qaydalarını pozduqları üçün bir ay müddətində inzibati qaydada həbs ediliblər.